Zaman-zaman öz məkili siyasətindən əl çəkməyən Ermənistanın növbəti addımı Gürcüstanda yaşayan azərbaycanlıların girov götürülməsi faktıdır. Bir neçə gün əvvəl girov götürülən 3 nəfər soydaşımız Gürcüstan hökumətinin ciddi cəhdlərindən sonra nəhayət geri qaytarıldı. Məsələ ilə əlaqədar TTV xəbərin qonşu ölkədə azərbaycanlıların kompakt yaşadığı ərazidə apardığı çəkiliş zamanı bir çox məqamlar diqqətimizdən və kameraların obyektivindən yayınmadı. Azərbaycanlıların yaşadığı 5 kənd, Sadaqlı, Burma, Təzəkənd, Xuldərə, Mollaoğlu Ermənistanla sərhəddə yerləşdiyindən və insidentin məhz bu ərazidə baş tutması səbəbindən sərhəddə kiçik təhqiqat apardıq. Hadisənin baş vermə səbəbini araşdıraraq, hətta Ermənistan ərazisinə də keçdik. Nə bizi saxlayan tapıldı, nə də ki girov götürən. Sərhədin mövcudluğunu bildirən dilək və məftillərə də rast gəlmədik. Ərazinin artıq Ermənistana məxsus olduğunu bildirən yeganə şey sərhəd gömrük məntəqəsi binasının üzərindəki Ermənistan bayrağı idi. Maraqlıdır ki, bizim düşmən ölkənin ərazisinə keçib orada çəkiliş aparmağımız da insidentsiz sovuşdu. Yaxın məsafədən hərəkət edən düşmən qatarının səsi də az qalırdı ki, qulaq batırsın. Fürsətdən istifadə edib soydaşlarımızın girov götürüldüyü haqda məlumatı da elə həmin yerdən, yəni Ermənistan ərazisindən verdik. Avqustun 25-də Gürcüstan Respublikasının Marinolu rayon Təzəkənd sakinləri Ceyhun Əliyev, Xaqani Ayvazov və Kamil Hüseynov Gürcüstanın Təzəkənd, Ermənistanın Cözcan kəndi sərhədində yerləşən Qaradaş oturaq sahəsində erməni hərbiçilər tərəfindən saxlanılaraq yaxınlıqdakı hərbi siyə aparılıb. Beləliklə, əsir götürülən Azərbaycan əsirli Gürcüstan vətəndaşları bir neçə saat Ermənistan sərhəd qoşunlarına məxsus hərbi hissədə saxlanılır. Yaranmış vəziyyətlə əlaqədar, kənd sakinləri dərhal Gürcüstan sərhəd xidmətinə məlumat verir. Gürcüstan hərbiçilərinin apardığı danışıqlardan sonra girovlara geri qaytarmaq mümkün olur. Saat 9-un yarısında heyvanımızı otarırdıq, 6 nəfər əl silahlı avtomatına gəldiniz. O şeye zərəcət elədi, bizim əllərimizi bağladı. Biz de 3 nəfər idi, bizə apardılar. Bizim bayinlər köməyə gəldi. Bir də kənd sakini köməyə gəldi. Kənd sakinləri bu kimi halların mütəmadi olaraq baş verməsindən narahat olduqlarını bildirdi. Onların sözlərinə görə, belə halların qarşısı alınmazsa, daha böyük itki və fəsadların olacağı istisna edilmir. Biz burada çox narahatıyıq. Yəni ki, belə hallar tez-tez ola bilər. Bizim bu kənddə yaşaya-yaşaya çıxa bilmirik, gələ bilmirik, malımıza gedə bilmirik, heyvanımızı qaytara bilmirik. Daha ki, evimizdə də belə narahatçılıq ola bilir. Biz qardaş, nə malımızı yuxarı çıxarda bilirik, nə heyvanımızı, nə dişən qıra bilirik, nə maşın sürə bilirik, sıraz dalımızdan yürürlər, narahat oluruq. Sözügedən problemin kökündə duran yalnız bir səbəb var. O da Gürcüstan-Ermənistan sərhədinin bu hissəsində sərhəd xəttinin olmamasıdır. İki dövlət arasında hələ də öz həllini tapmayan, müəyyən olunmuş sərhəd məsələsində aydınlıq gətirən Sadaqlı Kənd Məclisinin sədri Hüseyn Əsgərov tezliklə bu istiqamətdə müəyyən addımların atılacağını da söylədi. Bu artıq 20-dən çoxdur sərbəst dövlət yaranmağına bağlanır, hələ sərhəd təyin olunmur. Bu da bizə çox çətinlik törədir. Nə biləsən, maldır, sərhədi keçir, o deyir, niyə keçdin, cız bastın. Bax, belə hadisələr tez-tez olur. Dövlət səviyyəsində bu iş həll olunmur. İndi adiyyatı orqanlardır bir şey ki, əgər seçkidən sonra bu məsələ yəqin ki, öz həllini tapacaqdır. Maneol rayon məclisinin sədri İsfəndiyar Kərimov səbəb kimi iki ölkə arasında sərhəd xətrinin olmamasını göstərdi. O bildirdi ki, sərhəd nişanının olmaması sərhəddin bilmədən tez-tez pozulmasına gətirib çıxarır. Beləliklə, hələ də Gürcüstan-Ermənistan arasında müəyyən olmuş sərhəd xəttinin olmaması burada yaşayan Azərbaycanlılar üçün də problem olaraq qalır. Xatırladaq ki, bir qədər əvvəl Sadaqlı icra nümayəndəliyinin inzibati ərazisindən daxil olan Burma kənd sakini Allahverdi Pələngov da sərhəd pozusu kimi saxlanılıb. Lakin hələlik onun geri qaytarılması mümkün olmayıb. Cümşüd Məmmədov, Ramin Quliyev, TTV Gürcüstan Marinoli.